Sualda soruşulur. Əl-i İmran surəsinin 42-ci ayəsində Allah Subhanahu Taala buyurur: Bir zaman mələklər dedilər: "Ey Məryəm, həqiqətən Allah səni seçdi, təmizlədi və seçib aləmlərin qadınlarından üstün etdi." Bu ayəyə əsasən Məryəm əleyhissalam qadınlardan üstün olub. Bu, öz vaxtının və yaxud da öz vaxtına qədər olan qadınlardan mı üstün, ya bütün dünya qadınlarından üstündürmü? Əgər bütün dünya qadınlarından üstündürsə, o zaman Peyğəmbər s.ə.v-in zövcələrindən və qızlarından da üstündürmü? Suala cavab olaraq bilmək lazımdır ki, ayədə deyildikdə ki, Allah Tala səni qadınlardan üstün etdi, dünya qadınlarından üstün etdi. Bu o demək deyil ki, üstün olan tək odur. Yəni, üstün olanlardan biri etdi. Və necə ki, hədislərdə, səhih hədislərdə keçməkdədir ki, Peyğəmbər sallallahu aleyhi və alə əli və səlləm buyurur, qadınların ən üstünləri dörddür. Məryəm əleyhissalam, Məryəm İmran qızı və həmçinin Asiya, Firavunun zövcəsi və həmçinin Xədicə, Peyğəmbərimizin zövcəsi və həmçinin Fatimə, Peyğəmbər sallallahu aleyhi ve selləmin qızı. Bu dörd qadın dünya qadınlarından, aləmlərin qadınlarından hamısının ən üstünü və cənnətdə ən üstün dörd qadındır. Necə ki, başqa hədislərdə keçməkdədir ki, səhih rəvayətlərdə, kişilərdən kamilliyə çatanlar çox olub. Lakin qadınlardan kamilliyə çatan Məryəm əleyhissalam, həmçinin Fironun zövcəsi Asiya və bəzi rəvayətlərdə keçməkdədir ki, və həmçinin Xədicə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcəsi. Və Məryəm əleyhissalamın üstünlüyü qeyd etmək lazımdır ki, onun çox ibadətlərindədir. Necə ki, həmin ayədən sonraki növbəti ayədə Allah buyurur: Yə Məryəm uqniti li rabbiki vəscudi varka'i ma'rakiin. Ey Məryəm, Allaha itaətli ol, Allahdan qorxaraq, Allahdan qorxaraq, yəni qorxu içində Allaha itaət edənlərdən ol və həmçinin səcdə et və ruku səcdə edənlərdən və ruku edənlərdən ol. Və rəvayətlər çoxdur, hədis çoxdur Məryəm əleyhissalamın çox ibadəti barəsində. Hətta o qədər səcdə edərdi ki, gözlərindən sarı su gəlinə qədər və s. Onun kəramətləri də buna görə çox olub. Allah subhanahu taala onu doğrudan da ucaldıb, bu dünyada da ona kəramətlər verib, onu üstünlərdən edib və həmçində cənnətdə qadınların üstünü, ən üstün dörd qadından biri olacaq. Və Allah subhanahu taaladan istəyirəm ki, Allah subhanahu taala bugünkü gündə möminə qadınları, qadınlarımızı, qızlarımızı, analarımızı, bacılarımızı cənnət əhlindən etsin və onları bu yolda, yəni möhkəm olmaq üçün gözəl şəkildə Allaha itaətli olmağı, xuşulu olmağı və həmçinin davamlı rukuda səcdə, yəni çox ruku edən, çox səcdə edənlərdən olmağı nəsib etsin və həmçinin Qurandan və sünnədən möhkəm sıxı yapışanlardan etsin.